Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyalı məşhur müğənni Viktoriya Tsiganovanın ailəsi bildirib ki, onların evində axtarış aparılır. Milli Az Publikasiya istinadən xəbər verir ki, bu barədə məlumat sənədçinin rəsmi Telegram kanalında yer alıb. Axtarışla gəliblər, baxırlar. Məlumat verdi müğənninin əri Vadim Tsiganov. Paylaşımda deyilir. Eyni zamanda o axtarışlara görə jurnalist Kseniya Sobchak'ı günahlandırıb.